hər vaxtınız xeyir ekstra güc izləyiciləri. Bugünkü qonağımız parapsixoloq Əhməd Əhmədovdur. Xoş gəlmisiniz Əhməd bəy. Xoş gördük. Sizə bir neçə sualım olacaq. Buyurun. Elə başlayaq ilk sualdan. Buyurun. İlk sualım belədir. Hər cisim bir ruh daşıyıcısıdır. Cismimizi idarə edən ruhumuz var. Siz, Əhməd bəy, istədiyiniz ruhdasınız ya istədiyiniz ruha çatmaq üçün nələr edirsiniz? İlk öncə təşəkkür edirəm bu gözəl sual üçün. Demək, bildirmək istəyirəm ki, siz doğru vurğuluyorsunuz. Hər kəsin öz ruhu var. Bunu mən ötən verilişlərimizdə də, keçən çıxışlarımızda da demişəm ki, insanın bədənləri vardır, birinci bədənimiz ruhumuzdur. Ancaq mən belə düşünürəm ki, hələ istədiyim ruha çatmamışam. Çünki o kamilliyə, arifliyə çatmaq üçün elə bilirəm ki, düşünürəm ki, hələ kifayət qədər mütaliə eləməmişəm, kifayət qədər istədiyim dərəcəyə çatmamışam və həmən o dərəcəyə çatmaq üçün də ilk öncə bilirsiniz də deyir, 5-dən qəbrə qədər oxumaq, təhsil almaq, elm almaq, dünya görüşünü artırmaq, elmini artırmaq, fərq etməz hansı sahə olur olsun, istər dini sahədən, istər humanitar elmlər sahəsindən, istər texniki elmlər sahəsindən. Mən düşünürəm ki, kim olursa olsun, hər kəs az da belə olsa, hər hansısa bir elmdən anlayış olmalıdır ki, heç olmasa onun qabında nəyəsə olsun. Əhməd bəyin istədiyi ruh hansıdır? Mənim istədiyim ruh, təbii ki, bu mənim yox, bir çoxumuzun istədiyimiz ruh ola bilər, arzulaya biləcəyimiz ruh ola bilər. Yəni, günahsız, təbii ki, günahsız insan yoxdur, amma məlum məsələ, günahsız, arzularına çatmış və bu həyatda öz misiyasını yerinə yetirən və davam eləyən bir ruh. Çünki bir insana bir ruh veriləndə, yəni bizim ana bətnində olanda ruhumuz bizə üfürüləndə, bizə göndəriləndə bizə missiya verilir. Əgər biz o missiyanı yerinə yetiririksə, onda biz istədiyimiz ruha çatırıq. Yerinə yetirmiriksə, tamamilə başqa bir yolda gediriksə, o ruh artıq lazımsız olur. El arasında belə bir fikir var. 5-ci his, 6-cı his, ay 6-cı hissin güclüdür falan. Bəyəm hisslərimizin səviyyəsi, mərhələsi var. Ümumiyyətlə, bu 6-cı hissdir, bu 5-ci hissdir. İnsan hissiyat üzvləri var, hissiyat duyğu üzvləri var. Gözümüzdür, qulağımızdır, əlimizdir, burnumuzdur və s. Bildiyiniz kimi, mən keçən efirlərdə də, keçən çıxışlarımızda da danışdım ki, çakralar və çakralarda olan o vəzlər, hansı ki, məsəl üçün, 6-cı hiss deyəndə, İnsanın bəsrət gözü, yəni 6-cı çakrası epifis vəz üzərində yerləşir. Beyin sağ yarım kürəsindən sol yarım kürəsindən tam mərkəzində, ortada. Həmən o epifis vəzi yüksək səviyyədə işləməlidir. Yüksək səviyyədə işləyəndə və ondan sonra da hipofis vəzi var. Yəni 7-ci tat çakrasının yerləşdiyi həmən o bölgədə hipofis vəzi üzərində yerləşir. Və epifis və hipofis vəzi normal şəkildə işləyəndə insan o hissləri yüksək səviyyədə olur. Telepatik cəhətdən, telekinezi cəhətdən, informasiya almağa güclənir. Dinimizə də var deyir, qəlb gözü açılması 7-ci çakradan sonra təkrarın 4-cü çakraya qayıdırıq və qəlb gözünün açılması. Yəni, duru gölündən sonra, informasiya bazasından sonra qəlb gözü açılır. İnşallah ki, bayaq siz sual verdiniz ki, Əhməd müəllim hansı ruhda olmaq istəyər? Mən qəlb gözü açıq olan ruh olmaq istəyərəm. Çünki onun üçün insan mənəvi cəhətdən çox yüksək olmalıdır. Nəfsinə qalib gəlməlidir. Ən azından kimliyini tanımalıdır, nə olduğunu bilməlidir. Bizim yaradılışımız boşu-boşuna deyil. İnsanlar çox böyük varlıqdır. Siz qeyd elədiniz ki, bəs duyğu üzvləri görmə, eşitmə, dad bilmə, hiss etmə falan. Bəs Əhməd bəyin hansı duyğu üzvü daha belə çox enerjikdir, daha çox üstündür, o güc haradadır? Sizcə hansı duyğu orqanınız daha belə digərlə nisbətən daha fəaldır? Aha. Çox gözəl sual verdiniz. Gəlin, mən sizə belə bir söz deyim. Təbii ki, gücü verən Allahdır, biz heç kimik.
Ancaq Allah Taala yüzü verəndən sonra da bizə də yön göstərir. Gedin oxuyun, bayaq dediyim kimi. Mütaliə eləyin, biliyinizi artırın. Mən də mütaliələrlə, bilimi artıraraq, yəni bunu sizin dinimizi də daxil edirəm. Çünki din də bir elmdir əslində. Öz elmimi artıraraq, bayaq dedim 4-cü çakra, qəlb çakrası, orada timus vəzi üzərində yerləşir. Mən düşünürəm ki, mənim timus vəzim daha güclü işləyir. Çünki o qəlb gözü məsələsi düzdür. Hələ ki, qəlb gözü açıq deyil. Çünki mən istədiyim o səviyyəyə, istədiyim o nöqtəyə gəlib çatmamışam. Hələ bunun üçün çox irəlidə getməliyəm, bunun üçün çox mütahillər eləməliyəm, bunun üçün çox oxumaq lazımdır. Mənim, əgər söhbət məndən gedirsə, bədəmdəki enerjini idarə eləyə bildiyimə görə, enerjini də yaradan səbəblər var, yəni kökündə ruhumuz durduğundan, mənim hissiyat duyumu üzvü olaraq qəlbim daha həssasdır. Emosional. Emosionallığım daha yüksək dərəcədədir. Tez küsə də bilərəm, tez inciyə də bilərəm, heç küsməyə də bilərəm. Yəni, emosionallıqdır, özünüz bilirsiniz. Bu səbəbdə mən daha düşünürəm ki, güclü işləyir, daha yaxşı işləyir. Həmən o çakra olaraq, energetik balans olaraq. Başa düşdüm. Növbəti sualım belə olacaq. Əhməd bəy, cinlərlə işləyirsiniz, ya işləyirsinizsə, hansı cinlərlə işləyirsiniz, necə işləyirsiniz? Əslində, çox gözəl sual verirsiniz. Əfsuslar olsun ki, mən bunu hər, demək olar ki, çıxışımda da desəm də, bizim əziz izləyicilərimizin böyük əksəriyyəti bunu mənim fikrimi tuta bilmir. Mən cinlə işləmirəm. Nə cindaram, nə baxıcıyam, nə görücüyəm, nə falçıyam. Parapsixologiya tam başqa bir sahədir. Parapsixologiya tamamilə bir elm sahəsidir. Düzdür, əfsuslar olsun ki, müzakirəli, mübahisəli bir elm belə olsa, bugünkü gün insanların, nəinki insanların elm işçilərində böyük əksəriyyəti artıq üzü ona doğru gedirik, qəbul edir. Əvvəllər, mən ta keçmişə qayıdacam, eramızdan əvvəl necə fəlsəfə, necə psixologiyanın özü qəbul edilmirdisə, fəlsəfəni daha çox qəbul eləmirdilər bir elm sahəsi kimi. Məsələn, astronomiyanı elm sahəsi kimi qəbul eləmirdilər. Niyə? Çünki insanlar deyirdi ki, ola bilməz. Qədimdə deyirdilər, dünya bir tısbağın üzərində yaşayırıq. Bəzi, ondan sonra deyirdilər, fildi filin belində yaşayırıq. Sonra deyirdilər ki, dəniz tısbağası da onun üstündə yaşayırıq. Əcdaha da əcdahanın üstündə yaşayırıq. Get-gedə elm inkişaf etdikcə, tərəqqi inkişaf etdikcə nə oldu? İnsanlar başa düşdü ki, yox, bu həqiqətən belə demiş, bir tısbağanın üstündə yaşamırıq, elə yer kürəsində yaşayırıq. Galaktikamız var, Samanyolu galaktikasındayıq, günəş sistemindəyik və biz burada yaşayırıq. Bəs sizcə, din və parapsixologiya arasındakı təzad ya oxşar fərqli cəhətlər bir-birinizi inkar edirsinizmi ya bir-birinizi tamamlayırsınızmı? Çox gözəl, bu da çox gözəl sualdır. Mən sizə belə bir söz deyim, bu mənim subyektiv fikrimdir. Bəzi dindarlar və bəzi parapsixologlar mənim bu sözümdən razılaşmaya bilər. Amma düşünürəm ki, mən düz deyirəm, çünki bu mənim subyektiv fikrimdir, yenə təkrarlayıram. Mənə görə hər bir parapsixoloq dini mükəmməl dərəcədə bilməlidir. Və mənə görə parapsixologiya ilə din arasında heç bir mübahisəli məsələ olmamalıdır. Çünki gəlməsin nümunə çəkim. Biz dinimizdə deyirik ki, Allah Taala Adəm Peyğəmbəri yaradanda onu öz nurundan ruh verdi. Metafizikada isə biz deyirik ki, əstəğfurullah biz orada yəni metafizikada ali kosmik enerji adlandırırıq. Yəni dində Allah dediyimiz varlığı əstəğfurullah biz ali kosmik enerji adlandırırıq. Və biz deyirik ki, hər bir insana ali kosmik enerjidən bir enerjiyə ötürülür. Və dinimizdə də nə deyirik? Dedik ki, Allah Taala Adəm peyğəmbəri yaradanda ilk insan Adəm yaradanda onu öz nurundan ruh verdi. Düzdürmü? Demək ki, bizim ruhumuz Allahın nurunun bir parçasıdır. Və ona görə biz insanlar çox böyük varlığıq. Ona görə biz insanlar fövqəli təbii güclərə malikik. Yəni, parapsixologiya fövqəli təbii gücləri öyrənir. Mən bundan danışanda siz
İndi bu sualda sizin bayaqdan verdiyiniz sualların hamısının konkret cevabını vereceğim. Mən cindar deyiləm. Mən özümü cinə satan deyiləm. Cindarlar əfslar olsun ki, nəyinsə müqabilində cinlərlə işləyirlər. Kim deyirsə, kim bunu inkar edirsə, böyük yalan danışır. Sona qədər yalan danışır. Dinimiz də parapsixologiyanı qəbul eləyir. Nə üçün qəbul eləməsin? Gəlin, məhsə belə bir söz deyim. İsa Peyğəmbər, düzdür mü? Eşitmişsiniz, bilirsiniz. Ölüləri dirildib. Dirildib. Məhəmməd Peyğəmbər, sonuncu Peyğəmbərimiz sallallahu aleyhi ve sellem, ölünü dirildib. Dirildib. Necə? Dinimizdə deyir ki, Allahın gücü, hökmü sayəsində, əmri sayəsində. Bəli, biz də parapsixologiyada deyirik, doğrudur. Amma bioenerji. İnsan öləndə onun energetik balansı sıfırlanır. Və onun energetik balansını normallaşdıranda ki, qoymayan da sıfırlansın, o insan yaşaya bilər. İndi bu demək deyil ki, mən hansı bir ölünü dirildəcəm. Xeyr, əstağfurullah. Onun üçün Allahın cəzası olmalıdır. Onlar peyğəmbər idi. Mən peyğəmbər deyiləm. Mən sadə insanım. Sadəcə olaraq bu elmi bilən, bu elmdə məşğul olan, bu elmin üzərində təhsil alan, mütaliə eləyən, hər gün mütaliə eləyən və hər gün yeni bir şey öyrənən bir insanım. Çünki bir insan deyirsə ki, mən bugün bunu oxudum və bir daha oxumayacağım, buna ehtiyac yoxdur, mən hər şeyi bilirəm, demək o insan heç nəyi bilmir. Əhməd bəy, bəs ekstrasens və parapsixologiya bir balansda tutmaq olar, bir-birini tamamlayır ya tamam ayrı sahələrdir? Əslində bunun özü də bir mübahisə yarada biləcək bir sualdır. Amma qəşəng sualdır. Bu da mənim öz subyektiv fikrimdir. Parapsixologiya bir elm sahəsidir. Ekstrasensura yox. Ancaq ekstrasensuran özü parapsixologiyanın daxilində olan bir mövzudur. İndi özünüz sualın cavabını başa düşdünüz. Yəni parapsixologiya fərq nədədir? Əsas parapsixologiya daha böyük anlayışdır. Ekstrasensura daha kiçik anlayışdır. Ekstrasens nə deməkdir? Yəni bu insanın sensi, yəni hissiyatı daha çoxdur normal insandan. Amma parapsixologiya fövqal təbii gücləri öyrənən bir elm sahəsidir. Deyir, mövcud olan yalnız müasir elmimizin ispat edə bilmədiyi bir elm sahəsidir. Parapsixologiya çox tərif vermiyorlar. Ancaq mən həmişə bunu deyirəm. Müəllimlərimdən də bunu öyrənmişəm. Mövcud olan yalnız müasir elm sahəsinin ispat etməkdə çətinlik çəkdiyi bir elm sahəsidir. Çünki metafizika deyilən bir aləm var. Biz hal-hazırda fizika aləmdə yaşayırıq, yəni maddə aləmdə. Bir də qeyri-maddə aləm var. Həmin o qeyri-maddə aləm metafizikadır. Bunu, bu dediklərimin hər birini həqiqətən elmli insanların hamısı təsdiqləyir. Kim təksib edir, kim inanmır, o artıq mütaliəsi, yəni dünya görüşü, təhsili, savadı bu səviyyədə olmayan, yəni insanlar inciməsin, izləyicilərimiz inciməsin, ancaq heç nəyə inkar eləmək olmaz. Məsəl üçün, bugünkü cəmiyyətimizdə elə insanlar mən tanıyıram ki, bu insan namaz qılır, dindardır, oruç tutur, həcc ziyarətinə də gedib, Kərbəlaya da gedib, Məşədə də gedib, Allahını sevən bir insandır. Ancaq bu insan yanında oturub başqa bir insan, nə mi, cadudan danışanda deyil, ola bilməz yalandır, cindən danışanda deyil, ola bilməz yalandır. Onda mən onlara bir sual verirəm. Allaha inanırsan, üzmə bax, deyir, əstəğfurullah, deyirəm, Allahın inanırsansa, Allahın kitabı, Quran kitabında cin surəsi var. Allahın peyğəmbəri Məhəmməd peyğəmbərə, sallallahu aleyhi və səlləm, həmən Məhəmməd peyğəmbərə cadı eləmişdi evreylər. Bu hamısı Quranda da yazılıbdır, hədislərdə də deyilir. Onda niyə inanmırsan onlara? Allaha inanırsansa, onda onlara da inanmalısan. İnanmırsansa Allaha, demək, daha doğrusu, bunlara inanmırsansa, demək Allaha inanmırsan. Çünki Allahın dediklərini inkar edirsən. Hər bir şey Allahın elmidir. Baxın, keçən verilişlərimizdə mən Harutla Marut mələyindən danışdım. Ancaq
sona çatdırmadım və bunun üçün də izləyicilərimizə dedim ki, növbəti çıxışımda bunu sona çatdıracağım. Harut və Marut mələyin nəfsinə ucuzaraq, yəni nəfs onlara qalib gəldi. Əslində mələklərdə nəfs olmur, sadəcə yox, indi bilmirəm, bunu bilirsinizsə yoxsa yox. Biz keçən çıxışımızda Elnur bəylə idi. İstəyirsinizsə bunu sondan, yəni əvvəlindən danışım, siz də bilin, bilmirsinizsə. Bir gün, yəni mən bunu biraz ola bilər indi, belə deyim, nağıl kimi, rəvayət kimi danışaram. Bizim bu ilahiyatçılarımız, dindarlarımız, izləyicilərimiz məni yəni, üzürlü hesab eləsin. Yəni mən durub onu belə mükəmməl səviyyədə, belə dini baxımdan, dini prizmadan danışa bilməsəm əgər. Harutla Marut mələyi gəlir Allah Taalanın yanına, deyirlər ki, ya Rəbb, ya Rəbbim, sən biz gecə gündüz sənə ibadət edirik, gecə gündüz sənə səcdə edirik. Nə üçün insanlar bu qədər fitnə fəsad törətdiyi halda bizdən daha üstündür? Allah Taala deyir ki, mən sizin bilmədiyinizi bilirəm. Onlar sual verirlər, axı onlar fitnə fəsad törədir. Yaxşı, razı yıxıçılarında həqiqətən də dini yolda gedən, sənin yolunda gedən, haqq yolunda olanlar var. Amma hamısı yox. Allah Taala deyir ki, mən onlara nəfs vermişəm. Onların, yəni biz insanların nəfsimiz var. Amma o sizdə yoxdur. Sizdə nəfs olsa, siz onlardan da pis olarsınız. Və Harutla Marut mələyi Allah Taalaya deyirlər ki, onda ya Rəbbim, sən bizə nəfs ver. Biz sənə göstərək ki, biz mələk olsaq da insanlardan üstünük. Və Allah Taala onlara nəfs verir və İsmi Əzəmi öyrədərək, onlar İsmi Əzəmi oxuyub göyə qalxırlar, oxuyub yerə dünyamıza, maddi dünyaya gəlirlər. Və 9 ay müddətində heç bir fitnə fəsad törətmədən tamamilə dini şəkildə İsmi Əzəmi oxuyurlar, səhər gəlirlər dünyaya, namazlarını qılırlar, ibadətlərini edirlər, yaxşılıqla məşğul olurlar. Ancaq bir gün, 9 ayın sonunda nəfslərini ucuzurlar. Harutla Marut İsmi Əzəmi oxuyub dünyaya gəldikdən sonra, yanlış xatırlamıramsa, səhv olarsa izləyicilərimiz bağışlasın, Gülüstan adlı bir xanıma aşıq olurlar. Və özür istəyirəm, zinə eləyirlər. Axşam İsmi Əzəmi oxuyurlar və göyə qalxa bilmirlər. Artıq nəfslərini ucuzdurlar. Və Allah Taalana nida gəlir. Mən sizə demişdim ki, siz nəfsiniz olsa da belə insanlardan zəifsiz. Gördünüz, bir mələk də artıq aciz oldu. Amma bizim elə insanlarımız var ki, faktik olaraq yer üzündə nəfsləri onlara qalib gələ bilmir. Onlar nəfsinə qalib gəlib. Və Allah Taaladan nida gəlir və Allah Taala əmr eləyir. Həmən Harutla Marut mələyi yeri onların hansı mağarada olmaqları biraz müzakirədir, daha doğrusu mübahisəli bir məsələdir. Bəzi alimlər deyir Şamdadır, bəzi alimlər deyir Qüdsdədir. İndi hər hadisə dünyada yer üzərində bir mağarada onları ayaqlarından asıb. Və onlara bizim bugünkü gün cadu, tilsim, sehir, büyü adlandırdığımız elmi öyrədir. Allah Taala onlarla cəzalandırır onları, bundan cəzalandırır. Və kim, hər kim o mağaraya gedib Harut Marut mələyi ilə rastlaşarsa, ondan bu büyünü, sehri, cadunu öyrənirlər. Ancaq Harutla Marutun birinci sözü bu olur. Biz bu elmi sənə öyrədirik, ancaq cəhənnəm əhli olacaqsan. İstəyirsənsə öyrədə, istəmirsənsə yox. Yəni, əfsuslar olsun ki, insanların böyük əksəriyyəti cəhənnəmə gedəcəyini bilə-bilə həmən o sehri, büyünü öyrənirlər və bugünkü gündə xainliklərindən, göz götürməməzliklərindən insanlara sehir cadu eləyirlər, büyü eləyirlər, tilsim eləyirlər. Əhməd bəy, siz cinlərlə ünsiyyət qura bilirsiniz və bunu nəylə edirsiniz? Aha, çox bu da gözəl bir sualdır. Əslində, bu mənə çox verilir bu suallar. Mən bayaq dedim ki, mən cindar deyiləm. Ancaq musallat olan, yəni bədənində musallat olan, cin musallatı olan insanlar olur. Bu mövzu haqqında da biz ötən verilişlərimizə danışmışıq, ona görə uzun-uzadı danışmaq istəmirəm. Bədənində cin musallatı olan insanlar gəldikdə, əgər şərait yaranırsa,
həmən o cin, yəni belə deyim də, tək edilirsə, insan bədənindən ayrılmaq istəmirsə, o zaman danışır. O da hansı yolla? Həmən insanın ağzından danışır. Yəni kənardan baxan insan elə bilər ki, o özü danışır. Ancaq o elə deyil. Çünki o danışarkən tam başqa bir səs tembrində, tam başqa bir hərəkətlərlə danışır. Bu da bəlli olur ki, bu danışıq tərzi, bu hərəkət tərzi bu xanıma, bu bəyə, bu adama, bu insana xas deyil. Çünki bu tip seanslarda 90-95% hallarda mən həmişə o kiminki bədənindən bunu təmizləyirik, həmən şəxsin yaxınlarından kimisə istəyirəm yanımızda olsun. Çünki o gözü ilə görsün. Bir nəfər olmasa da bir neçə nəfər olsa da olar. Gözü ilə görsün ki, bu yəni bu adam belə deyil də bu təmizləndi və düzəldi, rahatlıq hissi gəldi, rahatlaşdı. Sual verə bilərsiniz, əgər cindar deyilsiniz, səbət cinin yəni təmizləyirsiniz. Cinin özü də eterik varlıqdır. Ötən verilişlərimizdə də bu haqda danışmışam. İnsanın 7 bədəni var. Yenə təkrar edirəm. Ruhumuz, fizioloji bədənimiz, biopoliyamız, yəni eterik bədənimiz, energetik bədənimiz. Eterik sözü enerji deməkdir. Enerji bədənimiz, astral bədənimiz, 5-6-7-ci isə ali özümüzə mənsub olan bədənimizdir. Negativ eterik varlıqlar, yəni bu cinlər, şeytanlar, iblislər, bunlar o negativ eterik varlıqlardır. Onları da energetik varlıq olduğuna görə energiya ilə, bioenerji vasitəsilə, kosmoenerji vasitəsilə, ümumiyyətlə enerji vasitəsilə təmizləmək lazımdır. Ancaq əfsuslar olsun ki, bəziləri çıpçıq yandırır, basır, insana işgəncə verir, bəziləri qamçılayır, bəziləri şiş batırır, bir çox şeylər var, bıçaq qızdırıb insan bədənində vuran görmüşəm, insanı döyən görmüşəm, çox şeylər eşitdim, bu yaxınlarda da bəzi bir şeylər eşitdim. Nə bilim, valla, yəni, mən şoka düşdüm. Yəni, insanlar, qardaş ölkəmiz Türkiyədə olubdur. İndi deyəcəm, əgər yanlış xatırlamıramsa, 2010-cu ildə olub bu hadisə. Hoca adı altında bir kişi, yəni bir kişi, insanların başına, yəni, evli cütlüklərin, yaxud da tək insanların başına tamamilə, yəni, ağla sığmayacaq dərəcədə oyunlar açıbdır. Yəni, indi efir mədəniyyətinə görə mən onu deyə bilmərəm bu efir vasitəsindən ki, insanların başına soyunu açırmış. Ancaq bədəndən cin çıxarmaq adı altında, şəfa vermək adı altında üzr istəyirəm. Yəni, indi izləyicilərimiz də məndən məni bağışlasınlar, məni üzr hesab eləsinlər, cinsi münasibətdə olurmuş. Və bundan da sağaldacağına söz verilmiş, bədəndəki müsallatı sağaldığına söz verilmiş. Yəni, insanlar da o qədər avamdırlar, buna gedirlər. Yəni, insanlarımız oxumalıdır, mütaliə eləməlidir. Oxumuş, bilikli, təhsilli insan bioenerjini, parapsixologiyanı qəbul edir. Əhməd bəy, cinin sizə etiraf elədiyi ən maraqlı nə olub? Yəni, cinin dilindən eşitdiyiniz... Sizi dəhşətə salan bir şey olub? Yəni, dəhşətə salmayıb, ancaq maraqlı gəlib mənim özümə də. Haradasa bir 7-8 ay bundan əvvəl olan bir hadisəni danışacağım. Bir pasiyentimizin bədənindən negativ eterik varlıq təmizlənmə hesabı keçirirdi. Yəni, müsallatı təmizləyirdi. Və bu əsnada... Körpə səsi gəldi qulağımıza, yəni balaca bir qız uşağı səsi, təkcə mən yox, pasiyentim də eşitdi və ikimiz axtardıq, mən əvvəzə düşündüm ki, əgin ki, çöldən hansısa bir uşaq dağılır və ana-ana deyərək qışqırırdı. Və bu müddət ərzində pasiyentdən də əlavə onun qohum əqrəbalarından yanımda olan var idi. O da dedi ki, mən də bu səsi eşidirəm və bir anlıq həmən o müsallatı təmizlədiyimiz şəxs artıq öz səs tembrində yox, fərqli bir səs tembrində, siz bayaq sual vericiniz deyincə danışır, fərqli bir səs tembrində danışaraq... Özü danışdı. Bəli, artıq yəni cin danışdı. Qayıtdı ki, övladımı bıraq, çıxım gedim. Mən dedim ki, mən sənin övladı var, inirəm. Dedi ki, qapın ağzındakı övladım. Mən sual verdim, sənin nə övladın var? Mən birinci dəfə, yəni onda həm şoka düşməmişəm, yəni maraqlı gəlib mənim özümə də. Mənə onda... Yəni, qulağımıza biz çünki qapın ağzına baxırdıq, qapın ağzında heç bir uşaq-muşaq yox idi, amma qız uşağı səsi gəlirdi, uşaq səsi gəlirdi qulağımıza. Çünki indi
məni izləyən pasiyentlərim bilir, məndə orada pərdədir, yəni istəyəndə bağlayırıq, çər yürsəm, istəyəndə açırıq, görə bilirik çölü. Yəni çöl görünürdü, həmən an biz baxdıq çölü, çöldə heç kimsə yoxdur, amma uşaq səsi gəlir. Və onda həmən o cin bizə dedi ki, yəni negativ eterik varlıq, bizə dedi ki, mənim 888 dənə qızım var. Yəni o məni də biraz şoka saldı. Yəni 888 qız. İndi bəlkə də indi izləyicilər gülür. Yəni 100% buna insanlar güləcək, amma bunu da bilirik ki, yəni bunu da deyim ki, cinlər yalan danışır. Ola bilər ki, onun 888 yox, 8 qızı var. Sadəcə olaraq 888 deyir. Bəs o qızımı bırax deyəndə nə istəyirdi tam olaraq? O yəqin ki, o elə düşünürmüş ki, yəni mən bizə görə onu hiss eləyirdiksə, yəqin ki, ona nə hiss eləyəcək. Çox vaxt mən sizə bir söz deyim, bu cindarlar nə edir? Cinni müvəkkil tuturlar, yaxud da onları aslı vəziyyətə salırlar özlərinə. Necə? Təsəvvür eləyin ki, İraq sizdən, sizin övladınızı mən tutmuşam, əsir saxlayıram və sizə deyirəm filan işləri gör, məcbur eləyəcək siz övladınız məndədir, yoxsa ona nə hiss eləyərəm. Eyni şeyi də bu cinə eləyirlər. Yəni, bugünkü gün bir çoxunu danışdırsaz, o baxıcıların, görücülərin, cindarların bir çoxunu danışdırsaz, bu sözü eşidəcəksiniz. Hətta mən əvvəllər bu sözə gülürdüm, amma sonradan, yəni bu elmi öyrəndikdən sonra, yəni zətən bu elmdən mən dünyaya gəlmişəm, əstağfurullah, yəni bunu mən uşaqlığımdan bu hisslər məndə var. Sonradan amma bunun dərinliklərini biləndən sonra, bu praktikada da görəndən sonra gördüm ki, yəni, düzdür, mən elə şeylər eləməsəm də, amma yanıma gələnlərdən elə yerlərə gedənlər olubdur. Cinin balasını güya ki, hər hansısa bir şüşəyə mi, nəyəsə, həbs edirlər, saxlayırlar özlərində, həbs edirlər, cini işlədirlər. Əslində, insanlıq namindən, yəni insanlıqdan, cidandan danışsaq, onun üzü də düzgün hərəkət deyil. Bəs həmin hadisənin sonu nə oldu? Necə bitdi? Həmin hadisənin sonu həmən pasiyentin bədənindən biz müsalatı təmizlədik. Şükürlər olsun ki, üstündən artıq müəyyən qədərdir. Artıq 7-8 aydan da çox. Yanvar ayı, artıq oktyabr 10 ay keçirdi. Necə olur ki, insana cin müsalat olur? Yəni, bunun səbəbi nədir? Mən bildiyim qədər ilə cadu var, aşiq olma yolu ilə var. Bəli. Daha ətraflı siz bizə danışa bilərsiniz. Sonra ilk ikisini düz dediniz. Bir də insan əgər çox qorxarsa, yəni özündən asılı olmayaraq, öz həddindən artıq çox sevinərsə, yaxud da qorxarsa, öz biopoliyasını, yəni eterik bədənində aura deyirik, eşitmişsiniz aura sözü, aurasında yırtıqlar əmələ gətirir. Və o yırtıqlardan negativlər daxil olur insan bədənində. Toz soran kimi çəkir. Yəni, bu halda da insan bədəninə negativ eterik varlığın müsallat olması mümkündür. Bir sualım və son sualım olacaq. Buyurun. Cinlərin ən təhlükəsi bildiyim qədər ilə ifrit cinlərdir. Və bu cadu yolu ilə insan bədəninə müsallat olur. Elə ola bilər və eşitdiyimə görə bu cinlər insanın canını almamış, əl çəkmir. Elə bir yol varmı ki, ölüm olmadan o cin bədəndən təmizlənsin. Zatən mənim yanıma gəlib müraciət edən insanların heç birində ölüm olmur, insan bədəndən təmizlənir o. Amma ifrit cinlər olurlar. Bəli, fərq etməz. Əslində, ifrit dediyiniz kafird. Cinlər qəbilələri içərisində ən qorxunç qəbilə, ən qorxulu, ən fitnə fəsad törədən qəbilələrdən biri də Zula qəbiləsidir. Amma mən bayaq belə bir söz işlətdim ki, biz insanların ruhu Allahın nurunun bir parçasıdır. Biz ona görə Allah Təalanın yaratdığı aləmlərin, varlıqların ən yüksəyiyik. Yəni, fərq etməz hansı ifrit olur, ifrit olur, zuzulu olsun, qeyri cin qəbilələri olsun. Yəni, 3000-dən çox cin qəbiləsi var indi, onların adını hamısını əzbərə bilə bilmirik, təbii ki. Hansı qəbilədən olursa olsun, fərq etməz insan hər bir halda ən güclü varlıqdır. Bəli, siz düz deyirsiniz, cadı yolundan gəlirlər, bəziləri ölümə qədər hətta aparır. Ancaq təmizləmə seansı müddətində biz onu batil eləyirik, onun qarşısını alırıq ki, yəni bir də görürsünüz ki, insanlar
durduq yerə arıqlayır, durduq yerə xəstəliklər tapır. Həkimə gedir, check-up müayinələrdən keçir. Da o deyir saçımdan dırnağıma qədər yoxlanıram. Heç bir problem çıxmır. Cadunun, müsallatın nəticəsində yarana biləcək səbəblər olur. Bundan, yəni heç bir xəstəlik çıxmır, amma bu adam xəstədir. Bu necə ola bilər? Yəni bəzi məqamlarda artıq burada bizim hörmətli həkimlərimiz də aciz qalırlar ki, yəni baxır yoxluyor bu insan yəni öz sahəsində burada heç bir şey yoxdur. Burada artıq parapsixolojik hadisələr gedir. Burada metafizik hadisələr gedir. Buna görə də bu tip hallarda məsləhət ki, bizim vətəndaşlarımız, izləyicilərimiz, insanlar yəni bu tip hallarda bir parapsixoloqa da bioenergetika, kosmoenergetika, metafizikçiyə, spiritualistə müraciət etsinlər. Çox sağ olun, Əhməd bəy. Təşəkkür edirəm gəldiyiniz üçün. Əziz ekstra güc izləyiciləri, növbəti görüşünüzdə hansı mövzunun müzakirə obyekti olmağını istəyirsinizsə, rəy bölməsində yazın və kanala abunə olub bəyənməyi unutmayın.